15 mart buraxılış imtahanında ingilis dilində qrammatika suallarına baxaq. Deməli, 7-ci sualda wantdan sonra to ilə olan feil gəlməlidir. Cavab A variantı. 8-ci sualda complete sentence-dir. Burada A variantı cavab, çünki digərlərində söz sırası pozulub. 9-cu sualda burada düzgün ifadəni seçməliyik. Yaxşı bir xasiyyət götürməliyik tərcüməyə görə. Ona görə də kind və gentle olacaq. Digərləri pis xasiyyət olduğu üçün götürmürük. Bu tərcüməyə əsaslanır. D variantı. 10-cu sual zamandır. Yesterday varsa keçmiş zaman verməliyim. Bu da broke. 11-ci sualda isə əvəzlik mövzusudur. Əvəzlikdə deməli xəbərimiz cəmdə olduğu üçün it qoya bilmərəm ona. Çünki biz onun bir neçəsi deyəndə xəbər cəmə getmir artıq, təkə getməlidir. Ona görə cavab 2 ilə 3 oldu, C variantı. 12-ci sualda veri varsa sifətin adi dərəcəsini götürməliyəm. Cavab oldu D variantı. 13-cü sual modal feildir. Had ilə to arasında söz girməz, ona görə E variantı getdi. Able'dan sonra to gəlməlidir, Y getdi. Out'dan sonra to gəlməlidir, Able'dan sonra to gəlməlidir. Cavab oldu C variantı. Bu da make-up sentencedir. Cümləmiz 2 ilə başlayacaq. Kitablar çox vacibdirlər. 1, 7, insanların həyatında. 2, 1, 7, 6, 5, 6, 5, 3, 4 insanların həyatında. 15-ci sualda preposition sözünün mövzusudur. Deməli, place ilə with işlənəcək, about da for işlənəcək. Ona görə cavab bu oldu, C variantı. 16-cı sualda deməli, bu da tərcüməyə əsaslanır. Deyil, nə vaxtsa insanlar bir-birləri ilə döyüşü dayandıracaqlar, onda dünya daha yaxşı olacaq, daha yaxşı bir yerə çevirəcək. Nə zaman ki, cavab oldu B variantı. Buradakı sual da birinci sual düzdür. E-dən sonra, E artiklından sonra sayılan tək isim gəlib. İkinci səhvdə, çünki E-dən sonra class səs gəlməz, cəm isim gəlməz. 3 də həmçinin to-dan sonra, rəqəmdən sonra mütləq cəm isim gəlməlidir. Ona görə cavabımız oldu 1-4 B variantı. Sonra 18-ci suala baxırıq. Burada cavabımız oldu B variantı why. Deyir ki, niyə qatar 2 saat gecikir? Sonra bu da article sualdır. Mostla Z article işlənəcək. Sifətin üstünlük dərəcəsidir. Most ancient. Wordla da yenə Z article işlənəcək. Çünki vahidlik bildirən isimdir. 20-ci sual passive voice, yəni məchul növdür. Baxırıq deməli tamamlığımızı gətirib mübtəda vəzifəsinə qoyuruq. Sonra da cümləmiz indiki bitmiş zamanda deyə have been olacaq. Bax, burada has been-dir, has been-dir. Həmçində burada mübtədamızın düz göstərilməyib. Burada da zaman düzgün deyildi. Cavab qaldı E variantı. 21-ci sualda opposite isə əks mənalarını götürürük. Defend müdafiə etməkdir, attack hücum etməkdir. Biri götürürəm. 2-də liberate azad etməkdir, fear azad etməkdir. 2-ni götürmürəm. 3-də fail iflas uğramaqdır, success uğur qazanmaqdır. Ona görə götürürəm, yəni əks mənalıdır. 4-də hamısı reject, refuse rədd etməkdir deyə götürmürəm. Sinonimlər. 5-ci sualda destroy məhv etməkdir, build-da tikməkdir deyə 5-i də götürürəm. Cavab oldu 1, 3, 5 D variantı. 22-ci sualda söhbət pasiyadan gedir deyə, yəni sayılmayan tək isimdən söhbət gedir deyə, minini, fiyunu, efini atıram. Elot da isimlərlə işləmir. Cavab oldu D variantı.